Salam, xoş gördük sizə əziz hörmətli izləyicilər. Kanal 13 efirindən bir daha sizindəyik. Bugünün itibarən məntəqə olayları, eyni zamanda dünyada baş verən müxtəlif hadisələrlə bağlı 24 dəqiqə sizinlə olacaq. İlk verilişimiz elə verilişin əvvəlində də işarə etdiyim kimi məhz məntəqənin əsas olayları baş verən bugün İran olaylarıdır. İran olayları əslində bir İran cəmiyyəti ilə, İran toplumu ilə, İran dövləti ilə məhdudlaşmır və bütün məntəqəni əhatə edən bir məsələdir. Ona görə də ilk verilişimizi dünyanın gündəmini neçə günlərdir zəbt edən məhz İran məsələlərinə həsr etdik. Verilişimizin əvvəlində İranda baş verən olayları əks etdirən həmin olaylara bir ekskursiya edəcəyik xüsusi sujetlə. Ondan sonra verilişimizin qonağı ilə 24 dəqiqə sizin olacaq. Bizdən ayrılmayın. İranın bir neçə şəhərində, o cümlədən Tehran, İsfahan, Həmədan, Rəşt və sair şəhərlərində artıq bir neçə gündür ki, etiraz aksiyaları keçirilir. Nümayişçilər İnqilab Keşikçiləri Korpusuna aid hava müdafiə sisteminə məxsus raketin Ukrayna təyyarəsini vurmasına etiraz edirlər. Etiraz ilk olaraq Tehranın Əmir Kəbir və Şərif Universitetlərində tələbələrin etirazı ilə başlasa da, axşam saatlarında İranın başqa şəhərlərində də nümayişlər keçirilib. Ukrayna hava yollarına məxsus təyyarənin vurulması nəticəsində həyatını itirənlər arasında Şərif Universitetinin azı 6 tələbəsi olub. Sosial mediada yayımlanan videolarda etirazçılar hökumətin əleyhinə şüarlar səsləndirərək ölkənin silahlı qüvvələrinin Ali Baş Komandanı Əli Xameyni istifaya getməsini tələb ediblər. Etirazçılar həmçinin Süleymani qatildir, rəhbəri də xaindir şüarları səsləndiriblər. Etirazçı tələbələr onlara qarşı hücum edən təhlükəsizlik qüvvələrini şərəfsiz çağıraraq qarşılıq veriblər. Tehran Universitetinin tələbələri tərəfindən vilayəti fəqih əslinə ölüm olsun, Xameyni qatildir, vilayəti batildir kimi radikal şüarlar səsləndirilib. Qeyd edək ki, yanvarın 3-də İranın güc qüvvələrinin komandanı Qasım Süleymaninin Bağdad aeroportunda ABŞ qüvvələrinin raket atəşi öldürülməsi məntəqədə savaş atmosferi yaratmışdı. Ukrayna təyyarəsinin İran ərazisində Sepah qüvvələri tərəfindən vurulması isə ölkə daxilində ciddi etirazlara səbəb oldu. Yanvarın 3-də İraqın Bağdad aeroportu yaxınlığında İranın Niroy Qüds, yəni Qüds qüvvələrinin komandanının öldürülməsi və onunla bərabər daha 7 nəfər yarım hərbçinin öldürülməsi ilə məntəqədə olaylar özünün pik nöqtəsinə çatdı. Amma İran olayları bir də daha çox dinamika əldə etdi. İranda Ukraynaya məxsus sərnişin təyyarəsinin Sepah qüvvələri tərəfindən vurulması ilə. Və artıq dünya Qasım Süleymanının ölümündən danışmır. Dünya artıq İranın Sepah qüvvələrinin məhz niyə günahsız insanları öldürməsindən danışır. Bütün bu məsələlər bugünkü verilişimizin mövzusu olacaq. Məntəqədə nə baş verir? Məntəqə olayları hara qədər davam edə bilər? Azərbaycan məntəqə olaylarından necə təsirlənə bilər? Şübhəsiz ki, əgər məntəqədə ehtimal olunan müharibə ortaya çıxarsa, Azərbaycanın yeri, Azərbaycan xalqının mövqeyi necə olacaq? Bütün bu suallara aydınlıq gətirməkdən ötürü verilişimizə hörmətli politoloqumuz Xaqani bəy Cəfərini dəvət etmiş. Xaqani bəy, xoş gördük. Təşəkkür edirəm, çox sağ olun. Sizə də və Kanal 13 internet televiziyasının kollektivinə də bu işdə uğurlar arzu edirəm. Çox təşəkkür edirik. Xaqani bəy, suallar aydındır mənə elə gəlir ki, öncə bir neçə cümlə ilə məntəqədə nə baş verir? Artıq o olaylardan təxminən Qasım Süleymanının öldürülməsinə 10 gündən artıq vaxt keçir və 10 gün ərzində nə baş verdi? Bir neçə cümlə ilə bunu necə ifadə edərsiniz? İzninizlə mən bir qısa olaraq Qasım Süleymanın öldürülməsi məsələsinə toxunum. Bu məsələ yanaşma fikrimcə iki baxımdan ola bilər. Birincisi beynəlxalq hüquq baxımından, ikincisi dini və yaxud etnik həmrəylik baxımından. Azərbaycan bir təriqət dövləti, bir tayfa dövləti olmadığı üçün Azərbaycan bir xalq cümhuriyyəti olduğu üçün buna beynəlxalq hüquq baxımından yanaşılması fikrimcə doğrudur, bunun alternativi də fikrimcə yoxdur. Beynəlxalq hüquq Qasım Süleymanın öldürülməsi ilə bağlı nə deyir? Bir məqamı xatırlatmaq istəyirəm ki, 2007-ci il martında
Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası İranın nüvə silahının məhdudlaşdırılması ilə bağlı qəbul etdiyi qətnamədə 7 İran rəsmisinə ölkənin xaricində fəaliyyət göstərməsinə qadağan qoymuşdu. Həmin şəxslərdən biri Qüds Briqadasının komandanı Qasım Süleyman idi. Yəni, Qasım Süleymaninin İran xaricində fəaliyyəti qanunsuz hala gəlirdi. Həmin qətnamənin qəbulundan təxminən 13 il keçsə də Qasım Süleymani İran xaricində bir çox əməliyyatlar həyata keçirirdi. Ancaq dünya birliyi ona çox dözümlü yanaşırdı. Bu da nədən irəli gəlirdi? Fikrimcə, George Bush'un prezidentliyi dövründə İraq hadisələrindən çox az keçmişdi və ona görə İranla bağlı, İranın bir yüksək rütbəlisi ilə bağlı hər hansısa bir sərt tədbir əl atmaq Bush administrasiyasının imkanları, maraqları xaricində olduğu üçün o dövrdə ona toxunmamalıdığı qənaətindəyə. George Bush'dan sonra Obamanın prezidentliyi dövründə bildiyiniz kimi Obama sülh üzrə Nobel mükafatı almışdı və onun da fikrimcə məhz prezidentliyinin ilk ilində Nobel mükafatı alması onu sonrakı illərdə BMT Təhlükəsizlik Şurasının 2007-ci il 24 mart tarixli qərarından irəli gələn öhdəliklərin yerinə yetirilməsinə çox mötədil yanaşmışdı. Ancaq ötən 13 ildə dünyada və bölgədə bir çox proseslər dəyişmişdi və Amerika Birləşmiş Ştatlarında hazırki administrasiya digər özündən əvvəlki administrasiyadan fərqli olaraq daha qətiyyətli administrasiyadır. Yəni, Donald Trump bir qədər fərqli prezidentdir, bir qədər sərt addımların, bir qədər qəti addımların xarakterində bir radikallıq var Trumpda. Və bütün bunlar Qasım Süleymanın öldürülməsinə gətirib çıxarılmışdır və orada hər hansısa bir beynəlxalq hüququn pozulmasından söhbət gedə bilməz. Və mən çox istərdim ki, soydaşlarımız, Azərbaycan xalqı bu məsələyə çox diqqətlə yanaşsın. Qasım Süleymanın öldürülməsində beynəlxalq hüququn pozulması halı yoxdur. Əks halda Rusiya və Çin bunu dərhal BMT Təhlükəsizlik Şurasının müzakirəsinə çıxarardı. Və xatırlatmaq istəyirəm ki, Rusiya prezidenti Vladimir Putinin özünün 2008-ci ildə səhv etmirəmsə imzaladığı bir sənəncam var və həmin sənəncam BMT Təhlükəsizlik Şurasının qeyd etdiyim həmin qətnaməsinin qüvvəyə minməsi ilə bağlı, onun icrası ilə bağlı, Rusiyanın üzərinə düşən öhdəliklərlə bağlı idi. Bu məsələn hüquqi tərəfindən yanaşması. Qasım Süleymani... Bir də mənəvi tərəfin qeyd etdiniz, bəli. Təbii ki, Azərbaycan və İranın ortaq dəyərlərindən biri dini məzhəb yaxınlığıdır. Ancaq Azərbaycan bir təriqət dövləti olmadığı üçün, bir cümhuriyyət olduğu üçün bu məsələlərə dini baxımdan yanaşmaq olmaz. Mən dindar vətəndaşlarımızın, mömin vətəndaşlarımızın inanclarına çox böyük hörmətlə yanaşıram. Ancaq heç bir din xadimi vəzifəsinin üzərinə olmayan halda bu məsələlərə müdaxilə edib, beynəlxalq hüququn pozulmadığı bir şəkildə baş verənləri terror adlandırması yol verilməzdir və Azərbaycan hüquq mühafizə orqanları buna hökmən münasibət bildirməlidir. Ancaq Azərbaycan özünün də daxil olduğu bir bölgədə vəziyyətin kəskin şəkildə dəyişməsindən də daim narahat olmalıdır. Çünki bizim bölgədə hər hansısa bir 20 qiyaslı nəzarətsizlik, 20 qiyaslı xaos, 20 qiyaslı qeyri-stabillik istər-istəməz Azərbaycana da təsir edəcəkdir və xüsusilə nəzərə alsaqdır ki, İranda 30-35 milyon soydaşımızın yaşadığı qeyd olunur. Belə bir müddətdə biz onların da taleyinə təbii ki, biganə qala bilmərik və hər hansısa bir iri miqyaslı müharibənin də olmasını istəməməyimiz, Azərbaycan xalqının bunu istəməməsi çox təbiidir və mən də Azərbaycan xalqının bir hissəsi, bir fərdi kimi bunu qətiyyən istəmirəm. Ən aşağısı soydaşlarımızın
ondan o fəlakətdən zərər çəkməməsi üçün. Çünki İranla Amerika Birləşmiş Ştatlarının hərbi resursları tamamilə qeyri-mütənasibdir. Amerika çox böyük, təsəvvür edilməz. Azərbaycan xalqında belə dəqiq təsəvvürü yoxdur Amerika Birləşmiş Ştatlarının hərbi gücü haqqında. Yalnız bircə məqamı qeyd etmək istəyirəm ki, yaxın şərqdə Amerika Birləşmiş Ştatlarının 42 hərbi bazası var. Mən hələ buraya İran ətrafında və yaxud İrana yaxın bölgədəki su hövzələrində üzən Amerikanın belə deyək ki, hər biri ayrı-ayrıqda bir ordu olan donanmalarını demirəm. Çünki siz bilirsiniz ki, Amerikanın səhv etmirəmsə 7 dəniz donanması var. Yəni bunlar bütövdür, ancaq hər biri bir donanma kimi belə deyək ki, müxtar şəkildə fəaliyyət göstərə bilən hər hansısa bir böyük konflikt baş verəcək halda müxtar şəkildə fəaliyyət göstərə biləcək ordulardır. Çox nəhəng belə bir qüvvənin İrana saldırması fəlakətli olar və mən ümid edirəm ki, Tehranda vəzifə başında olan Tehran hakimiyyəti, İran rejimi bunun fərqinə varacaq və vəziyyəti daha da gərginləşdirməkdən qaçınacaq və təbii ki, Amerika Birləşmiş Ştatlarında da Donald Trump kimi bir proqnozlaşdırılması mümkün olmayan adamın olduğunu da xüsusilə nəzərə almalıdır. Çox gözəl. Xaqani bəy, əslində İran hakimiyyətinin 3 yanvar Qasım Süleymanın öldürülməsindən sonra sərgilədiyi deməli, reaksiyada göstərdi ki, İran heç də müharibədə maraqlı deyil. Həm İraqdakı Ərbil, Amerikanın Ərbil hərbi bazasında, həm də Əsədir, deməli, Əsəd bazasına deməli, düzənlənən hücumlar göstərdi ki, Amerika maraqlı deyil, insan ölümündə maraqlı deyil. Amma birdən Ukrayna təyyarəsi vuruldu. Təyyarənin içərisində deməli, yarısı İran vətəndaşları, sonra Kanada vətəndaşları, ekipaj Ukraynalılar, İsveç vətəndaşları və 3 gün bu proseslə bağlı İran hakimiyyəti bunu səhvən vurulması etiraf edilmədən, hətta bunun Amerika tərəfindən vurulması məsələsi də gündəmə gəldi və qəza, sırf avia qəza kimi bunu cəmiyyətə təqdim etdilər və artıq 3 gündən sonra bu etiraf olundu və İran cəmiyyəti öz soydaşlarımıza qarşı belə sən raketdən istifadə etmişsən deyə bu günlərdə artıq bir neçə gündür ki, Tehranın küçələri İsfahanda və başqa şəhərlərdə biz çox ciddi xalq etirazları ilə qarşılaşmışıq. Sizcə bu proses hara doğru gedə bilər? Rüfət bəy, bir məqamı qeyd etmək istəyirəm ki, bu İran üzərində Boeing təyyarəsinin vurulması ilə bağlı bir məqamı qeyd etmək istəyirəm ki, oxşar hadisə təxminən 2 il əvvəl Suriyə üzərində baş verdi və təxminən 6 il əvvəldə Ukrayna üzərində baş verdi. Burada oxşar məqamlar nədən ibarətdir? Avtoritar, totalitar rejimlər gərgin anlarda çox ciddi səhvlərə yol verirlər. Ukrayna üzərində Rusiya yanlı separatçılar səhvən Malaziya Boeing-ini vurmuşdular. Onu Ukraynanın hərbi təyyarəsi hesab edərək onu vurmuşdular. Sonra da Suriya üzərində Rusiya məxsus İL-20 təyyarəsinin Suriyanın hərbi qüvvələri özü vurmuşdu. Bu gərgin situasiyada, böyük gərginlik altında totalitar rejimlərin idarəçiliyinin pozulmasından da xəbər verən məqamdır. Bunu qeyd etmək istəyirdim. İran üzərində vurulan təyyarənin doğurduğu nəticələr. Mən bir müddət öncə də bu məqamla bağlı bir qeyd etmişdim ki, İranda istənilən bir hadisə İranda böyük etirazlar doğura bilər. Bunun həm siyasi, həm iqtisadi, həm də sosial əsasları var. İranda yeni nəsil yetişir və o yeni nəsil internetin və
verdiyi imkanlardan bəhrələnərək dünyada baş verən proseslərdən xəbərdar olan həmin nəsil artıq İrandakı siyasi rejimdən barışmayan bir yeni nəsildir. Bu nəsil İran inqilabından sonra doğulub, bunlar dünyaya daha açıq olmasını istəyir ölkənin, bunlar dünyayla inteqrasiyanın tərəfdarıdırlar. İkinci bir tərəfdən İranda sosial-iqtisadi vəziyyət son illər kəskin pisləşir. Ötən ilin əvvəllərindən başlayaraq bu daha da kəskin faziyə daxil olub və dərinləşməkdə davam edəcək. Bir məqamı qeyd etmək istəyirəm ki, sosial-iqtisadi vəziyyət yaxşı olanda insanlar siyasi və hüquqi azadlıqların məhdudlaşdırılmasına bir növ dözümlü yanaşırlar. Bəli, doğru. Ancaq bu sosial-iqtisadi vəziyyət kəskinləşəndə həm siyasi, həm etnik problemlər üzə çıxmağa başlayır. Yəni, iqtisadi sorunlar başlayanda siyasət başlayır, belə deyək. Bəli, bunu biz Sovet İttifaqının son illərində də gördük. Doğru. Ona görə də İranda bu təyyarənin təyyarənin vurulmasından sonra baş verən xalq etirazları əslində çox ciddi cəmiyyətdə sosial-iqtisadi gərginliyin olmasının nəticəsidir. Hər istənilən bir hadisə həmin sosial-iqtisadi narazıqların meydanlara axışmasına səbəb ola bilər və biz onu bir daha bir neçə gün əvvəl gördük. Yəni, konkret olaraq Ukrayna təyyarəsinin vurulmasında başqa səbəblərdən biri də, məsələn, mən neçə gündür fars dilli mətbuatı da izləyirəm və İranda bilirsiniz, ən populyar sosial şəbəkələrdən biri Telegramdır. Onları da izləyirəm. Çox tanınmış mədəniyyət incəsənət xadimləri, televiziya aparıcısı mən dünən müşahidə etdim ki, niyə millətimizə yalan demişsiniz deyə bu məsələ. Bəlkə də siz demişkən, iqtisadi sorunlar olmadığı dönəmdə bu məsələ bu qədər bariz şəkildə ortaya çıxmazdı. Çünki 2009-cu ildə mən xatırlayıram, prezident seçkiləri dönəmində Məhməd Rza Şəcəriyan kimi tanınmış xanəndə belə hakimiyyətin əleyhinə mövqe sərgilədi. Hər halda bu bir bizim təksə İran cəmiyyəti üçün deyil, məntəqə üçün də bir prezidentdir ki, vətəndaş mövqeyi və bir də Azərbaycan toplumunun, Azərbaycan Respublikası vətəndaşlarının da mövqeyi bizim üçün çox önəmlidir. Sizin üçün yəqin maraqlı olar. Biz Kanal 13 olaraq artıq 4 gündür ki, Amerika Birləşmiş Ştatları İranla müharibəyə başlasa, sizcə Azərbaycan nə etməlidir? Son deməli 2 həftənin baş verənlər İran ətrafında Azərbaycan cəmiyyətində bir mənalı qarşılanmır. Düzdür, azlıqda olsalar da, onlar da bizim vətəndaşlarımızdır, soydaşlarımızdır. İnsanların fərqli düşünməsinə sayğı göstərir. Amma bir də dövlətçiliyimiz üçün, təhlükəsizliyimiz üçün problemlər yaranırsa, biz siz bir politoloq kimi, mən bir jurnalist kimi və hər bir vətəndaş bununla bağlı öz mövqeyini sərgiləməlidir. Və Kanal 13 olaraq belə bir sorğu keçirdik. Sorğuda təxminən 11 minə yaxın deməli, izləyicimiz iştirak edib. Sorğunu mən əziz deməli, bizim ekip üzvlərindən xahiş edirəm ki, bu sorğunu ekranda deməli, göstərsinlər ki, bizim izləyicilərimiz də bununla tanış olsunlar. Deməli, 4 sual qoyulub. Bütün İran şiələrinə dəstək olmalıyıq, Amerika Birləşmiş Ştatlarına dəstək olmalıyıq, Güney Azərbaycana dəstək olmalıyıq. Bu bizim davamız deyil. 4 sual qoyulub Kanal 13 tərəfindən və bir daha təkrar edirəm, 11 minə yaxın respondent iştirak edib. Onlardan 10%-i bütün İran şiələrinə dəstək olmalıyıq, 4%-i Amerikaya dəstək olmalıyıq, 37%-i bu bizim davamız deyil və nəhayət ən çox Güney Azərbaycana dəstək olmalıyıq, 49% səs veriblər. Bu, Azərbaycan cəmiyyətinin İran olayları ilə bağlı gerçək deməli, durumunun barometri hesab oluna bilərmi? Təəssüf ki, bəli. Çünki son illər İran Azərbaycanda çox ciddi təbliğat işləri aparır, özünün ideologiyasını yaymağa çalışır və müəyyən qədər də buna nail olub. Ancaq mən xatırlatmaq istərdim ki, təxminən 20 il əvvəl Azərbaycan özünün neft yataqlarını istismar etmək istəyərkən İran hərbi qüvvələri həm Azərbaycanın hava məkanını, həm də su məkanını pozaraq ona çox ciddi maneələr göstərməyə çalışırdı və açıq təhdidlər edilirdi. Yəqin ki,
xalqımızın yadındadır. O zamanları Türk şahinləri Azərbaycana gəldilər. 2001-ci ilin yayında Bakı səmasında uçuşlar etdilər. Bu, o zaman Türkiyənin və Türkiyənin üzvü oldu NATO-nun İrana açıq mesajı idi ki, Azərbaycanın suverin hüquqlarına hörmət etsin. Mən istərdim ki, Azərbaycan xalqı İran ətrafında baş verənlərə münasibət bildirərkən bu məqamı xüsusilə nəzərə alsın. Amerikanın, Türkiyənin, Avropanın dəstəyi olmadan biz öz neft yataqlarımızı istismar edə bilməzdik. Həmin neft yataqları Azərbaycanın iqtisadi və siyasi müstəqilliyinin qarantıdır. Əgər həmin neft yataqları işlənməsəydi, bizim indiki durumumuz həddindən artıq ağır olardı. Ona görə də Azərbaycan xalqı heç vaxt bu məqamı unutmamalıdır ki, istər Qərb, istər Türkiyə bir qayda olaraq Azərbaycanın maraqlarından çıxış ediblər və ona görə də mən çox təəssüf edirəm ki, Azərbaycan cəmiyyətində 10% da olsa İranla həmrəy olan insanlar var. Və bunlar da qeyd etdiyim kimi yanlış təbliğatın təsiri altında olan adamlardır, İran apardı təbliğatın təsiri altında olan adamlardır və çox böyük hissəsi də mən əminəm ki, məsələdən xəbərsiz adamlardır. Ancaq mən çox sevinirəm ki, orada sorğuda iştirak edənlərin böyük Azərbaycan qismi, çox böyük qismi Güney Azərbaycanla həmrəliyi göstərib. Çünki bu bizim milli müqəddəratımız məsələsidir. Güney Azərbaycan məsələsi bizim üçün Azərbaycan xalqının arzuladığı, Azərbaycan xalqının böyük oğullarının min ildən bəri apardığı və bugünə bizə ötürdüyü böyük irsin ancaq davamı Güney Azərbaycanla həmrəlikdən, birlikdən keçə bilər. Ona görə də mən çox sevinirəm ki, Azərbaycanda Güney Azərbaycanla bağlı həmrəlik bu səviyyə, ancaq mən bunun artmasında çox arzu edirəm. Çox təşəkkür edirəm Xaqani bəy. Yəqin ki, biz bugünkü verilişimizdə ümumiyyətlə İran olaylarına bir genel olaraq, yəni ümumi olaraq baxış keçirdik. Mən son sualla sizə müraciət etmək istəyərdim. Təxminən bir dəqiqəlik vaxtımız var. Siz məntəqənin gələcəyini necə görürsünüz? Məntəqədə baş verən proseslər, yəni daha militarist müstəviyyə keçə bilərmi? Hərbi müstəviyyə keçə bilərmi? Hərbi əməliyyatlar genişlənə bilərmi? Bunu siz necə dəyərləndirirsiniz? Böyük hərbi əməliyyatları mən istisna edirəm. Həyat da ola bilər, ancaq mən istisna edirəm ki, böyük müharibə olmayacaq. Ancaq İran Amerikaya qarşı müəyyən qədər ölkə xaricində olan hər hansı bir aktlar törədə bilər. Ancaq böyük müharibəni istisna edirəm. Eyni zamanda İranın yaxın müddətdə, qarşıdakı aylarda ola bilər ki, bu bir neçə ay çəkər, bir iki il çəkə bilər. Amma İranın çox böyük sarsıntılar gözlədiyində xalqımız və dövlətimiz bilməlidir və buna da müəyyən qədər hazır olur. Çox sağ olun, Xaqani bəy. Əziz izləyicilər, biz sizə 24 dəqiqəlik proqramımızın ilk bölümünü təqdim etdik. Bir daha təkrar etmək istəyirəm ki, proqramımız bundan sonra hər həftə, çalışacaq ki, həftədə bir neçə dəfə sizinlə bərabər olaq və bizim əsas qayəmiz, proqramımızın əsas məqsədi özəlliklə məntəqədə baş verən proseslərə bir obyektiv müstəvidən dəyərləndirməkdir. Təkcə məntəqə deyil, dünyada və eyni zamanda ölkəmizdə baş verən olaylara da diqqəti çəkməkdir. 24 dəqiqənin ilk buraxılışında, deməli, verilişimizin ilk qonağı politoloq Xaqani Cəfərli idi. Gələn görüşümüzə dək sizinlə ayrılırıq. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun.